Sabirabad rayonunun Polad Tuğay kənd sakini Elbrus Əsgərov problemi ilə bağlı kanalımıza müraciət edib. Şikayətçinin sözlərinə görə 44 günlük vətən müharibəsində iştirak edən oğlu Aydəniz əsgərliyə şəhidlik statusu verilmir. Hətta şəhidə intihar etdiyi diaqnozu qoyulur. Şəhidin atası iddia edir ki, oğlum intihar etməyib, o torpaqlarımızın azad olunması uğrunda döyüşərək şəhid olub. Bununla bağlı aidiyyəti qurumlara müraciət edən vətəndaşın problemi ilə heç kim maraqlanmır. Salam, mən Əsgərov Rəşad Rəhman oğlu, Sabirabad rayonunun Polad Tuğay kəndi. Rəhmətli gedən şəhid qardaşımızın nəyisiniz? Əmim nəvəsidir. Siz də deməli şəhid olduqdan sonra, yəni hospitala Gəncə şəhər. Bəli, avqustun 22-si günü saat 9 radələrində əmim oğlu Elbrus zəng elədi ki, bəs belə bir hadisə var. Kənd səviyyədə özü məlumat vermişdi. Bəs getmək lazımdır. Aydəniz Gəncəyə Gəlibəcərdə yaralanıb, Gəncəyə 3 nömrəli hospitala gətiriblər. Bəs gedib Aydənizi yaralı kimi qələmə vermişlər. Getdik. Biz Gəncə 3 nömrəli xəstəxanaya. Bəs orada ilkin yaxınlarından kim birinci girəcək sual verdilər. Yəni mən getdim, birinci girdim. Sonra atası, sonra da əmsi gəldi. Mən o xəstəxanaya girən zaman Aydəniz stolun üstündə yuyulmuş vəziyyətdə. Bəs orada gördüm ki, çənəsinin altında kəsilmiş, tikilmiş yara, bir də qarın nahəsində kəsilmiş, tikilmiş yara, bir də qulağının boyun arxasının, beyin arxasının, nahəsinin arxasından kəsilmiş, tikilmiş yara. Orada sual verdim ki, nə olub buna, nədən ölüb? Danışdılar ki, orada ki, bəs güllə asılıb, girib çənə... Orada həkim paltarında biri var idi. Bəli, həkim paltarında var idi, da bilmədik, həkimdir, kimdir, o dəqiq bilmədik. Bir lütfəli zabitlər də var idi orada, kapitan lütfəli zabitlər də var idi. Dedilər ki, silah açılıb öz əlindən, çənəsinin altından iki güllə girib gözündən çıxıb. O zaman mən gördüm ki, boyun nahəsinin arxasından da kəsiyi var və sual verdim ki, bu nədir? Dedilər ki, beynindən ekspert götürmüşük və qarının kəsilmə nahəsindən sual verdim ki, bə bunu niyə yarmışsınız? Dedilər ki, dedik bərkə zəhərlənib və mən ona sual verdim ki, siz deyirsiniz, silah açılıb dəqibsə buna, bu zəhərlənmə nədən ola bilər? Onlar belə bir sual verir ki, bizə belə bir məlumat veriblər, biz də olanı sözə deyirik. Bizim dəqiq məlumatımız yoxdur. Bizim ilkin versiyamıza görə bu intihardır. Dəqiq hələ heç bir məlumat yoxdur. Bu haqda araşdırılıb sözə deyiləcək. Ondan sonra biz nəşrimizi götürdük, gəldik, dəfn elədik. Bizə dedilər ki, hətta orada bir lütfəli zabit dedi ki, mayor lütfəli idi. Dedi ki, işinə rahat olmayın, ələ bu iş bizim şəhidimizi, balamızı, qardaşımızı. Biz onu götürdük 22 günü, saat haradasa 6 radələrində gətirdik, dəfn elədik. Bəs ondan sonra bizə dedilər ki, bütün sənədlər düzəlir, bütün sənədlər hazırlanır, hər şey öz qaydasında olacaq. Biz də bugünkü günə kimi hələ gözləyirik ki, yaxın ki, bizə bir xəbər verəcəklər. O sözü sizə kim demişdi? O mayor lütfəli idi, zabit. Polkovnik? Polkovnik lütfəli bir zabit idi. Sonradan onlar bizə dedi ki, biz o sənədləri yox, biz vayenli biletin, bir də ölüm kağızın yadını nəzərdə tutmuşuq. Şəhidlik statusu bizə adiyyəti yoxdur. Bu sənəd, hətta işlənlərdə də dünən yoxsuna vayenli biletin veriblər. Axşam baxmışıq onun üstünə, biz çox xırda bir yazılarla yazılıb ki, bu intihar edib. Amma müstəntiq də deyir ki, hələ biz işi araşdırırıq. Mən Əsgərov Elbrus, Sabirabad rayonunun Polad Tuğay kəndi. Əsgərov Aydəniz şəhidin atasıyam. Mənim problemim odur ki, mənim oğluma şəhidlik vermirlər. Oğlum ilk dəfə daş kəsəndə hərbi hissədə olub, oradan da... Əsgər idi yoxsa hərbi qulluqçu idi? Hərbi qulluqçu, əsgərliqdə. Əsgərliqdə olub, oradan da Kəlbəcərin Seyidlər kəndində 44 günlük müharibədə iştirak edib. Ondan sonrasına, müharibədən sonrasına onu yollayıblar Kəlbəcərə. Kəlbəcərdə bir müddət qalandan sonrasına avqustun 3-də 30-ya gəlib. 30-ya gəlib, 10 gün qalıb burada, 12-si yola salmışam, oynaya-oynaya, gülə-gülə, Sumqasın yadını düzəlmişam, aynı onun yola salmışam, maşınla gedib, aynı 12-si mənə zəng eləyib ki, Atabəz Doğanadan, hərbi prokuraturadan keçdik. Bəs Kəlbəcərə. Kəlbəcərə keçdik, getdi orada çatandan sonra zəng eləyib, yəni ki, ata buradadır, vəziyyət yaxşıdır. Ayın yenə 21-i 19
25'de zəng eləyib ki, bəs ata vəziyyət necədir? Demişəm yaxşıdır, salamatçılıdır və mamamla danışır. Maması ilə də bir xeylaq danışandan sonrasına axşam zəng eləyib əmsin əvvəllərlə danışıb bir xeylaq. Sonra deyib ki, bəs söndürürəm, gələn var. Söndürürəm, gələn var. Ondan sonrasına ondan bir xəbər olmayıb. Səhər günü saat 9-10 radələrində mənə kənd səbəti gəlib, mənə zəng eləyib, çağırdırıb bura. Müraciət eləyib ki, bəs sizin oğlunuz Kəlbəcərdə gəlib şeydə Gəncədə yaralı vəziyyətdədir. Getmişik Gəncəyə 3 nömrəli hospitala. Görmüşük ki, orada oğlum meyit uzanlı vəziyyətdə. Qarnı yarıq, 40 santi. Beyin nahiyəsi yarıq. Çənəsinin altı burdan deşik yarıq, tikili. Bir gözü yox, dişləri yox burdan. Ağzı da cırılıb belə. Çənə də burdan sınıb ayrılıb. Və o, biz ora müraciət elədik, belə dedilər. Biz də ki, ondan sonrasında götürdüyüm meyidimizi gətirdik, dəfin elədik. İndi mənim hal-hazırda evladıma şəhidlik statusu vermirlər. Səbəbi deyirlər ki, güya özüm vurub. Özü intihar edir. Özü intihar edir. Evə gəldiyi zaman psixoloji problemi var idi? Yox, yox. Oynayıb, gülə-gülə gəlib burada, burada yeyib, içiblər. 10 gün burada quzu kəsmişəm, heyvan kəsmişəm, ət almışam, yeyib içiblə oynayana, gülə-gülə burdan da yola salmışıq, görüşmüşük, eləmişik, maşına mindirmişəm. Ata sağ ol, sağ ol. Cebinə də pulun qoymuşam, yol pulusun yadın, sağ ol, yola salmışam, gedib. Hətta onun üçün 2 dənə kuxuna taxtası almışam. Nə bilim, duz qabılar, nə nələr, nələr ki, orada əskərlər əziyyət çəkir. Dedim mən orada 5-6 dənə əskərin üstündə staşıyam. Almışam burdan da aynı onu yığmışam ki, demişəm aparına orada da əziyyət çəkməyin. Ondan sonrasında səhərsinin belə hadisə baş verir. Əsgərov Eldən İsmailoğlu, Sabirabad rayonunun Polad Doğa kəndi. Şəhidin əmsiyəm mən. Məsələ elə oldu ki, qardaşım mənə zəng elədi, 22 günü, saat 9-da zəng elədi ki, Aydəniz yaralanıb. Çıxdım yola məndə, qardaşım mən, bir də əmim nəvəsi, kənd səbəti ilə, qərim müəllimlə. Gedmişik Gəncəyə. Gəncəyə gedmişik, Gəncədə bilmişik ki, bu yaralanmayıb, şəhid olub. Girmişik, baxmışıq, onlar deyilənlər əlamətdən heç biri olmayıb. O dedilərlə güllə vırılıb, özünü öldürüb. Elə bir şey, onlara da sual verdim ki, bu nə tədə özünü öldürə bilər də? Yəni, bu əskərlikdə bu qədər bu qanlı yerdə oldu, döyüşün içində oldu, öldürmədilər. Özünü öldürmədi, indi gəldi burada, rahatçılıq, 4 ay özünə qalmış, evə gəlməyinə özünü öldürdü. Bunlar mənə razılaşmadılar. Bunlar dedilər ki, belə olub, nəm, şey, ekspertə gedəcək, nə qalacaq. Həmən vəziyyətdə mən də gördüm, buradan tikilmişdi az bir, göz çanağı, demən sol gözü, hə, göz çanağı, hələ bir gözü ilə bir buralığı dağılmamışdı, çərsi dağılmışdı. Bir də dişiydi, dodağda partlaq vəziyyətdə, başqa heç birinə bir şey yox idi. Hə, ondan sonra götürdük, tutduk, götürdük, dəfin elədik, nə qədər müraciət elədik ora, ki, belə də, yəni hal gəzə zəng elədik o polkovnikinə ki, bunun nə qədər, bunu nə yerdə qaldı, dedi ki, narahat olma, bu düzələcək hələ 5 gün, 3 gün, sonra zəng elədi, dedi ki, yox, o şəhidlik statusu biz gidiyoruz, onu kimsə verəcək. Sonradan da vayni biletini aldıq, vayni biletində də elə bir şey yazıldı ki, yəni özünə qəsd etmə. Hələ biz fikirləşirik, baxırıq, internetdə də baxırıq ki, neçə də oradan elənçi ölü gəlir, şəhid kimi gəlir, gəlirlər, hamısına elə status verirlər, heç kimə şəhidlik statusu vermirlər, hamısına deyirlər ki, özünə qəsd etmə. Mən fikirləşirəm ki, bu yalan ifadədir, bu özünə qəsd edilməz, elə bir uşaq döyürdü o. Qəti elə bir uşaq döyürdü ki, o özünə qəsd etsin. Bunu sırf erməni kəşfiyyatçısı varıb. Onun vuruluşundan da məlumdur, belə də məlumdur ki, onun erməni kəşfiyyatçısı varıb. Deməli, məzuniyyətə gedəndən sonra Kəlbəcər... Bəli, bəli, Kəlbəcərə. Kəlbəcərdə olub. Kəlbəcərdə olub. Aydın. Necə, postlu mu olub, yoxsa sadəcə... Postlu olub. Posta çıxınmış, evlə danışınmış, dədəsi ilə anasıyla danışıb, saat 8-də yətdə olub, axşam. Danışıb, danışandan sonra əmim nəvələrlə danışıb, onlarla danışanda deyib ki, bura yoxlanış gəlir, kimsə gəlir, telefonu söndürürəm. Söndürüb, eləncə ilə çıxıb posta. Səhəsi də eşitmişik ki, hal gələcək bir eləncə olub. Güllə 7-62, bizə deyilənlərə qura. 7-62, yəni o vəziyyətdə yəni çıxa bilər. Yox, 7-62 ola bilməz. 7-62 elə bir şeydir ki, o güzə-güzə çıxmalıdır. Olanın deməyinə bura gərək o yoxa çıxadırır.
baş qapağın yuxarısını gəlir dağıdı idi. Ancaq elə bir şey yox idi. Onların dediyinə görə güllə gözdən çıxıb, sol gözdən. Ancaq sol gözdə də elə bir şey ola bilməz ki, sol gözdən çıxıbsa da razılaşıram. Gələ bıralığı dağıdı onda. Nə oldu? Bir dənə gözün içini dağıtdı. Kipriyindən kimi heç nə olmamışdı. Heç bir şey olmamışdı. Girmişəm, sırf özüm yanına girmişəm, baxmışam necə lazımdır. Bədənində hər hansı bir xəsarət? Heç nə yox idi, heç nə bir şey yox idi. Dediyim kimi, gözüm biri idi. Özləri buradan başı yarmışdılar. Qarın nahiyəsini yarmışdılar bir qısantı kimi. Bir də burasını tikmişdilər. Nə qarmışdılar, nə eləmişdilər, bura büzülüb tikilmişdi. Elənçiyi də biz götürmüşük, gətirmişük, dəfn eləmişük. Müdafiə Nazirliyindən sizə nə deyirlər, nə bildirirlər? Müdafiə Nazirliyindən deyəndə ki... Müraciət eləmişsiniz oraya? Məktublə müraciət eləmişim İlham Əliyevə, Müdafiə Nazirliyinə... Cavab gəlib sizə nəsə? Yox, hələ gəlib, Kamil Əliyev deyir, olan hamısını məktublə müraciət eləmişim, hələ bir xəbər yoxdur. Heç biri bir söz demir. Hələ qalıb eləncəyik də, görək nə deyəcəklər. Bu yerdə nümayəndələr deyiz, maraqlanmıyır. Heç kim də maraqlanmıyır, nə heç kim gəlmədi, nə demədilər ki, belədir. Bir dənə o dəfin olanda ola vaynilər gəlmişdi bura, onunla başqa heç kim gəlməyir. Heç kim gəlməyir, heç kim də maraqlanmıyır. Heç nə də deyən yoxdur. İmran Zeynalov, Rüfət Əzizov, Muğan TV.